Bak bu məsciddə vəhşi düşmən inək saxlayıb, donuz saxlayıb. Bu şəkillər var internetdə. Zəngilan məscidində donuz saxlayıb. Cəbrayıl məscidində donuz saxlayıb. Biz UNESCO ilə çox sıx əməkdaşlıq edirik. Amma gəlib Hristiyan məbədlərinə baş çəkmək istəsə, bura gəlsin. Gəlsin və desin, vəhşi erməni neyinib burada? Bir neçə il bundan əvvəl Minsk qrupun həmsədr ölkələrinin səfirləri olub. Onlar iki dəfə fakt araşdırıcı missiyaları keçiriblər və mənə deyiblər ki, Ağdam məscidində olublar. Niyə məsələ qaldırmayıblar? Niyə narahatlıq yaratmayıb bu bəzi qərb liderlərində? Deməli, müsəlman məscidlərini təhqir etmək olar, inək donuz saxlamaq olar, dağıtmaq olar. Geçsinlər öz ölkələrində problemlərlə məşğul olsunlar. Bizim işimizə burunlarını soxmasınlar. Heç kim bizim işimizə qarışmasın. Biz özümüz gəlmişik bura. Bütün o ölkələrin səylərinə rəğmən gəlmişik. Bütün təhribatlara rəğmən gəlmişik. Qan tökə-tökə gəlmişik. Və durmuşuq bizim torpağımızda. Hərə geçsin, öz işi ilə məşğul olsun. Bizim işimizə qarışmaq istəyənin də cavabını vermişik və verəcək. Bizim ərazimizdə olan bütün məbədlər bizim tarixi sərvətimizdir. Azərbaycanda hər il Bakı Humanitar Forumu, Mədəniyyətlər Arası Diyalog Forumu keçirilir. Azərbaycanda dünya dinlərinin, liderlərinin zirvə görüşləri keçirilir. Mənim göstərişimlə və dövlət vəsaiti hesabına hal-hazırda iki pravoslav kilsə təmir olunur. Üçüncü kilsə təmir olunub, inzibati bina tikilir. Müharibə dövründə Udin qardaşlarımızın kilsəsi Heydər Əliyev fondu tərəfindən təmir olaraq istifadə verilib. Bizim Qafqaz Albaniyası kilsələri bizim milli sərvətimizdir. Gürcü kilsələrimiz, erməni kilsəsi. Kim bizə irad tuta bilər? Məscidləri bağlayan, müsəlman məscidlərinə öldürülmüş donuzların başlarını atan, bizə heç bir narahatlıq ifadə etmək lazım deyil. Bütün bizim tarixi abidələrimiz dövlət tərəfindən qorunur. Biz bir amalla, bir arzu ilə yaşamışıq bütün bu illər ərzində ki, bu torpaqlara qayıdaq və qayıtmışıq. Ağdam məscidinə Məkkədən gətirdiyim Qurani Kərimi bağışladım. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam, bir dəfə rəhmətlik atamla, 3 dəfə isə prezident. Xoşbəxtəm ki, mən ailə üzvlərimlə bərabər müqəddəs Kəbənin içində dualar etmişəm. Və hər bir insanın ürəyində nə varsa mənim ürəyimdə də eyni duyğular və etdiyim duaların arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin ki, biz torpaqları işğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Biz yenə də dədə-baba torpağımıza qayıdaq. Və bugün burada vandallar tərəfindən dağılmış məscidin önündə deyirəm ki, xoşbəxt adamam. Və bir də Allaha şükür edirəm ki, mənim dualarımı eşidib, bu gücü mənə verib və biz gücümüzü səfərbər edərək bu tarixi günləri yaşayırıq.